Salam, Real TV'də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, Azərbaycanın xanlıqlar dövrünü öyrənirik və 18-ci əsrin sonunda bir müddət Çar qoşunları Azərbaycanı tərk eləyir. Azərbaycan əhalisini tərk eləyir və bu da Romanovlar sülaləsinin sarayında baş verən müəyyən bu vəziyyətlə bağlı idi ki, orada varis biri ölür, digər onun yerinə keçir və Pavel qoşunlarını çəkir. Amma sonra yenidən Pavelin ölümündən sonra qoşunlar bura qayıdır və onların bura qayıtması ilə artıq Cənubi Qafqazın həyatında yeni bir səhifə, yeni bir tarix açılır və bu da təxminən 1803-4-cü illəri əhatə eləyir. Nə baş verdi Cənubi Qafqazda 19-cu əsrin əvvəlində və xanlıqlar həmin dövrdə Azərbaycan xanlıqları hansı vəziyyət, siyasi vəziyyəti yaşayırdı? Romanovlar sülaləsi ilə bağlı İmperator sarayında baş verən hər hansı dəyişiklik Çar Rusiyasının Cənubi Qafqaz siyasətinə təsir göstərmədi. O müvəqqəti olaraq burada əlbəttə Osmanlı İmperiyası faktoru da var, ondan sonra dünya siyasəti. Amma Çar Rusiyası ələ götürmüşdü Cənubi Qafqazı işğalləmək. Bu plandan Çar Rusiyası heç zaman əl çəkməmişdi. Mən ona görə də bildirmək istəyirəm, məsələn, İmperator Nikolayın bütün bu məsələlərin hamısını şəxsi nəzarət altında saxlayırdı. Bura göndərilən işğal qoşunlarının, komandanlarının hamısına tapşırıqlardan birisi buydu. Ən çox da İrəvan xanlığı ilə bağlı. Necə eləyirsiniz eləyin, İrəvan bizimki olmalıdır. İrəvan sərdərini məhv eləmək lazımdır. Ya zəhərləyin, ya pulun ələ alın və bu şəhər bizimki olmalıdır. Söhbət, yəni aydındır. Osmanlı İmperiyasına qarşı Çar Rusiyasının gələcək planları vardı. Osmanlı İmperiyasını məğlub eləmək, Qacarlar İranını məğlub eləmək, Hind okuyanına çıxmaq. Çar Rusiyasının baş planı bundan ibarət idi. Yəni bu Afanas Nikitin zamanından başlayır Rusiyanın tarixi arzusuydu ki, Hindistana yetişsin. Avropada da bu arzular vardı, İngiltərədə də vardı, yarış gedirdi dünyada. Çar Rusiyası da buna çalışırdı. Ona görə də Çar Rusiyasının siyasətindən heç zaman Cənubi Qafqaz məsələsi getməyib. Çünki Cənubi Qafqazın Türk-Müsəlman amilini aradan qaldırıb, buranı xristiyanlaşdırmaq və burada bir möhkəm xristiyan istinadgahı yaradıb. Biz keçən dəfələrdə demişdik, Çar Rusiyası çalışdı, Rusiyanın içərisindən dini təriqətlər bura köçürsün, baş tutmadı. Alban xristiyanlığı burada bir dövlət yaratsın, baş tutmadı. Sonra ermənilərin köçülməsi məsələsi artıq gündəmə gəldi. Yəni, bax, bu proses, indi sizin verdiyiniz sualın canında budur. Bax, Çar Rusiyası həmin prosesi, Pyotr'un məşhur manifestini erməniləri bu torpaqlara köçürmək, bax, bu məsələ gedirdi. Və buna görə də bu siyasətdən əl çəkilməmişdi. Bunun üçün də vacib məsələ İrəvan xanlığını aradan qaldırmaq idi, İrəvan sərdarını məhv eləmək idi. Mən ona görə də xüsusi vurgulamaq istəyirəm ki, dünya tarixinlə az-çox tanışlığım mənə demək söyləməyə əsas verir ki, İrəvan xanlığında yadellərə qarşı, xarici qəsbkarlərə qarşı mübarizə qədər, qəhrəmancasına mübarizə dünya tarixinin heç yerində getməyib. Yəni, Çar Rusiyası, təsəvvür edin, İngiltərə okeanın otayından Hindistan ərazisində aparır mübarizə. Aralı məsafələrdə, ortalıqda sular var, okeanlar var. Amma Çar Rusiyası metodiki olaraq öz ərazisinə bitişik torpaqları işğal eləyə gedir. Ona görə də bu çox dəhşətli bir işğalıdır. Buna görə də əl çəkilməmişdi və məqsəd də bayaqlarım dediyim məsələdir Osmanlı İmperiyası və Qacarlı İranını məğlub eləmək. Və müharibələr də baş verdi. Rus-Türk və İran-Rus müharibələri. Bəli, 19-cu əsrin əvvəllərində 1804-12-ci illər həm Rusiya ilə Rusiya-İran, Rusiya-Türkiyə Osmanlı İmperiyasındakı müharibələr və siz dediyiniz hadisələr baş verəndən sonra bu prosesin birində 1813-də Şimali Azərbaycan xanlıqlarının xeyli hissəsi Rusiyaya qatıldı. Qaldı İrəvan xanlığı, Naxçıvan xanlığı və Ordubad mahalı. Yəni, qatılmayan Şimali Azərbaycanda bu iki xanlıq idi. Və burada vacib məsələ ondan ibarətdir ki, bu yerləri almaqdan ötürü İraqlı artıq dedim 1783-cü ildə Georgios traktatı ilə Rusiyanı bura çağırdı. Rusiyada demək olar ki, bütün dövrlərdə, Kamran, bütün dövrlərdə bu Cənubi Qafqazın bağlı işğalçılıq siyasətində mərkəz olaraq Tiflisi seçmişdi.
Hətta bizim ruhaniliyin, Qafqaz müsəlmanların ruhani idarəsi nə qədər hamısı orada yerləşmir. Tiflis bu imperiyanın Cənubi Qafqazı idarə eləməkdən ötürü mərkəz rolunu oynayırdı. Və bunu vaxtlı Hacı Çələbi xan da başa düşürdü, Ömər xan da başa düşürdü, Gəncə xan da başa düşürdü. Amma birləşə bilmirdilər. Yəni bu baxımdan da İrəvan xanlığında çox ciddi mübarizə. Bu mübarizənin gedişində nəzərə çarpan nədir? Nəzərə çarpan birincisi İraqlı bu yerləri ələ keçirmək istəyir. İlk birinci dövrdə general Siyanov bura komandan təyin olunur, Cənubi Qafqazın işğalını tapşırılır. O da Pasisyaşvili, Gürcü nəslindəndir və ona görə də onu göndərmişlər ki, Gürcülərin mənafeyini müdafiə eləməkdən ötürü burada daha qanlı işğallar həyata keçirilsin. Və eyni zamanda bu işğala general Madatovları, Melikyansları, erməni generalları da cəlb edilmişdir. Ona görə də Çar Rusiyasının burada apardığı müharibələrdə, bizim xanlıqlara qarşı aparılan müharibələrdə sözün əsl mənasında soyqırım siyasəti həyata keçirilirdi. Yəni, müharibə içərisində müharibə gedirdi. Bu həqiqət də bilinməlidir. Tarixdə verilməli ki, bu müharibələr Rusiya-İran müharibəsi filan qacarlarla bu doğru deyil. Bu müharibənin ilk dövründə Çar Rusiyası Azərbaycan xanları ilə müharibə apardılar. Və hərbi əməliyyatlara demək olar ki, qacarlar İrandan bizə kömək olmadı. Yəni Cərbalakən cəmaatlığı, sonra Cavad xan gəldi. Bəli, Cavad xana heç bir kömək olmadı, Cərbalakən cəmaatlığına kömək olmadı, Qubalı Fətəli xana kömək olmadı. Yəni bu reallıq bundan ibarətdir ki, Mustafa xan Şirvanda. Reallıq bundan ibarətdir ki, müharibə Azərbaycan xanları ilə Çar Rusiyasının işğal qoşunları arasında gedirdi. Və bu müharibənin də amansızlığına səbəb olan cəhətlərdən biri də oydu ki, bu müharibənin gedişində Çar Rusiyasının cəlb elədiyi generallar, komandanlar, bunlar Gürcü və Erməni mənşəli generallardır. Və bunlar da Azərbaycanın, bu xalqın məhv edilməsi siyasətini həyata keçirirlər. Bax, burada İrəvan xanlarının İraqlı xüsusi canfəşanlıq eləyir, Rus qoşunlarına hər cür köməklik eləyir. Amma burada başqa bir köməklik də var. O köməklik də ondan ibarətdir ki, erməni katolikosunun qüvvələri Çar Rusiyasının qoşunlarına yol göstərmək, bələdçilik eləyirlər. İndi tarixin bir həqiqəti var və bu ermənilərə cavab verilməli yer əsas budur və bizim İrəvan xanlığının tarixində bu cavab verilib. Bəs deyirsiniz ki, bu ərazilər ermənilərin əlində idi, İrəvan şəhəri ermənilərin şəhəridir, bu ərazilər ermənilərin ərazisidir. Bəs İrəvan xanlığı hara getdi? Bəs İrəvan şəhərinin müdafiəsində kim başçılıq eləyirdi? Qacarlar, İrəvan xanları, Azərbaycan xalqı öz torpağını qoruyurdu. Bir nəfər erməni göstərsinlər ki, İrəvanın müdafiəsində həlak olub, şəhid düşüb, Çar Rusiyasına vuruşub. Yəni, ermənilər buranı ələ keçirməyə çalışırdılar. Çar Rusiyasına cürbəcür çoğulluq eləyərək məlumatlar verirdilər, yol göstərirdilər. İraqlı da o biri tərəfdən. Amma vətənini qoruyan, bax, məsələn, mən xüsus qeyd eləmək istəyirəm ki, İrəvan xanının qardaşı Həsən xan Qacar. Həsən xan Qacar təxminən onun buradakı mübarizəsi Çar Rusiyası onu Şeyx Şamil səviyyəsində görürdü. O qədər mərd, o qədər vuruşqan, vətəni sevən adamdır ki, İrəvan xanlarının ərazisi eyni zamanda sürməli iqdir o tərəfə düşürdü, arazını o tərəfinə. Paskeviç məsələn buranı mühasirədə saxlayanda, kardon, neçə kardonla İrəvan şəhəri mühasirədədir, İrəvan şəhərini almaq mümkün olmur. Şəhər əldən getməsin deyə Cənubdan Həsən xan Qacar, İrəvan xanının qardaşı, Paskeviçin bütün o hücum xəttini yarıb qalanın içinə girir ki, qalanı müdafiə eləsin. Bu, qəhrəmanlıq tarixidir. Və baxın, bu qalanın təslim olunmasının qarşısını almaqdan ötürü, görəndə ki, Həsən xan Qacar, İrəvan xanları görəndə ki, Eşməyizindəki erməni keşişləri satqınlıq eləyirlər, yol göstərirlər, çox fəal kömək eləyirlər və bu vəziyyəti aradan qaldırmaqdan ötürü Paskeviçin sonuncu mühasirə zamanı Eşməyizində olan keşişlərin hamısını qalanın içinə köçürdü. Bir faktı da istəyərdik ki, siz açasınız. Həmin o Paskeviç məhz Çar imperiyası tərəfindən İrəvan qalalarını aldığı üçün də tarixə Paskeviç Yerevanski kimi düşüb.
İrəvan qalasının alınmasının Rus üçün nə qədər böyük əhəmiyyət olmasını... O da bir neçə qalanın adı gedir. Bəli, Sərdarabad var falan, amma İrəvanın alınması Rus üçün həyatı bir məsələ idi. Ona görə də Çar Rusiyası İrəvanın alınmasını o qədər sevincdən qarşıladı ki, qabaqçıdan hazırlaşmışdı buna. Sankt-Peterburqda xüsus rəsmi keçid, bayram təntənəsi törədildi, rəsmi keçid qoşunların. Bunun üçün hazırlıq görülmüşdü. Mən yeri gəlmişkən o bir faktı demək istəyirəm. Təbriz ustalarına İrəvan şəhərinin deməli döymə mis üzərində şəklini hazırlamışdılar. Orada İrəvan şəhərində bizim 8 məscidin minarələri görünür. Yəni bu da hazırlanmışdı. Və İrəvanda Sankt-Peterburqda rəsmi keçid zamanı deməli bütün bunların hamısı nümayiş etdirilmişdi. Böyük bayram sayağı. Eyni zamanda Paskevişə Qraf Ervanski titulu verdilər. Çar xəzinəsindən buna külli miqdarda vəsait ayrıldı. Və beləliklə, bu Rusiya tarixinin çox fərəhli bir hadisəsi kimi. Ən maraqlısı odur ki, İmperator Nikolay bu məqsədinə nail olundan sonra eləmədi təmbəllik, gəldi İrəvana. Həmən İrəvan xanlarının sarayında güzgülü salonunda yatdı. Gördü bu memarlıq abidəsi, kompleks. Bir dünyadır bu. Gözəllik və elə tənbəllik yatdığı yerə durandan sonra İmperator Nikolay bir yazıda yazdı. Ermənilər də onu deməli haşiyə salıb saxlamışdılar ki, Rus çarı gəlib burada yatıb. Amma sonra bütün İrəvan şəhərinin dağıdılmasına başladı. 1914-cü ildə artıq Rusiyanın ziyalıları, akademik mar, bunlar görürdülər ki, bu tarixi şəhər dağıdılır. Qədim Türk şəhəri, Azərbaycan şəhəri dağıdılır. Bu memarlıq abidləri yox edilir. Məscidlər yox edilir. Xan sarayı yox edilir. Arxeologlar gəlmişdi. İmperator sarayına məlumatlar verdilər ki, buna yol vermək olmaz. Bura dağıdılır. Və maraqlıdır ki, 1914-cü ildə o xan sarayın dağıdılıb, gəlib o yerə çatmışdı ki, o İmperator Nikolayın deməli yatdığı otağı, həmin otağı tualetə çevirmişdilər. Və sonra onların hamısını dağıtdılar və həmən o qədim Azərbaycan şəhəri olan İrəvan şəhərindən heç nə qalmadı. İndi bugün danışılsa qədim erməni şəhərdir. O hansı qədim erməni şəhərdir ki, oradakı bütün binaların hamısının 200 ildən artıq yaşı yoxdur. Yəni, millətin, Azərbaycan xalqının izi oradan itirildi. Bir şəhər məhv edildi, abidələri məhv edildi, 300-ə qədər məscidlərimiz məhv edildi, yer adlarının hamısı dəyişildi. İndi bizim əlimizdə çox qiymətli sənədlərdən birisi Çar Rusiyasının bu yerləri işğal edəndə hərbi topografik xəritələri var. O xəritələrin hamısında, heç birisində bu yerdə erməni izi yoxdur. Hamısı Azərbaycan adlarıdır, Türk adlarıdır, bizim toponimikamızdır. Yəni bu işlərin araşdırılması Cənab Prezidentin, bu İrəvan xanlığının tarixinin araşdırılmasının çox böyük mənası bundan ibarət oldu ki, ermənilərə sübut olundu ki, siz bu yerlərin qədim aborigen əhalisi deyilsiniz. Siz bu yerlərin aborigen əhalisi Azərbaycan türkləridir. Orada Azərbaycan İrəvan xanlığı olub. İrəvan xanlığının ərazisində siz yerləşirsiniz, bizim torpaqlarımızdasınız. Yəni, məna bundan ibarətdir ki, bizim 44 günlük vətən müharibəmizə hazırlıqda Prezidentin gördüyü bu tədbirlərin çox böyük mənası oldu. İrəvan xanlığının, Qarabağın, Naxçıvanın tarixi işləndi və ermənilərin tarixi saxtakarlığı ifşa olundu. Yaqub müəllim, Lənkəran xanlığının üstündə də istərdik bir qədər dayanaq. Siz qeyd edirsiniz ki, bu xanlığın sülaləsi, yəni Lənkəran xanları Səfəvilər sülaləsindəndir. Yəni eyni nəsildir, eyni tayfadır. Bu şəcərəni biraz istərdik açasız. Kamran, mən çox təşəkkür edirəm. Və sənin bu sualığın bu yerində mən istəyirəm bizim Real Televiziyanda səmimi qəlbdən təbrik edeyim. 3 yaşımız mübarək olsun. Həqiqətən də bu 3 il ərzində çox iş görülüb. Və mən belə hesab edirəm ki, bizim millətimizin, tariximizin maarifçiliyə öz tarixinin öyrənməsində çox böyük ehtiyacı var. Və bu istiqamətdə də boşluqları siz, sözün əsl mənasında boşluqları doldurursunuz, uğur arzulayıram. Və verdiyiniz suala görə sizə təşəkkür edirəm. İrəvan xanlığının tarixindən biz bəhtlidədik, amma bizim Lənkəran xanlığının
sonralar Elm-Ədəbiyyatda Talı xanlığı da deyilir. Bəli. Bu xanlığın tarixinin Azərbaycan üçün olduqca mühüm əhəmiyyəti var. Əhəmiyyət ondan ibarətdir ki, bizim tədqiqatçılarımız da işləyib, mən bura gətirmişəm Lənkəran xanlarının şəcərəsini. Bunu mən Lənkəranda da vaxtla soyqırım konferans olunda gətirmişəm bura. Lənkəran xanlığının Azərbaycan tarixində çox mühüm əhəmiyyət ondan ibarətdir ki, Səfəvilər dövləti süqut elədi, Nadir Şah imperiyası çöktü. Amma Səfəvi nəsli sülaləsi, Səfəvilər sülaləsinin bir qolu dövlətçilik mədəniyyətini Lənkəran xanlığında qoruyub saxladı. Lənkəran xanlığının kökü Səfəvi nəslinə gedib çıxır. Şah II Abbasın vaxtında 1654-cü ildə Ərdəbilli Seyid Abbas Osmanlılarla müharibədə xüsusi xidmətlərini nəzərə alaraq deməli Seyid Abbas Ərdəbilini Lənkərana vilayətə xan təyin edir. Və sonra bu Seyid Abbas Ərdəbildən də Lənkəran xanlarının şəcərəsi gəlir. Bu şəcərəni də biz hazırlamışıq. Mühüm anlar var burada. Məsələn, Nadir Şahın dövründə Lənkəran xanları, Lənkəran hakimləri Nadir Şahın uğurlarında yaxından iştirak elədilər. Bu Seyid Abbasın nəslindən olan Cəmaləddin Mirzə Qarabuğdayı bir adam olub, ona deməli, Nadir Şahın dəstəsində hərbi qüvvələri bunun Qarabəy adlandırıblar. Dağıstan əməliyyatında Nadir Şahın bir ağır döyüşlərdən birində qoşunların geri çəkilməsi labüd olanda həmin o Qarabəyin hərbi qüvvələri Nadir Şahın əks hücumunu təmin edib, qəhrəmanlıq göstərib və Nadir Şah da 1740-cı ildə onu vilayətə hakim qoyub və adını da qoyub Qaraxan. Nadir Şah öləndən sonra 1747-ci ildən 1787-ci ilə qədər, 40 ilə qədər Lənkəranı idarə edib. Və ona görə də Lənkəran xanlığının Azərbaycan tarixindəki mühüm rolundan ibarət ki, bu Səfəvi nəslinin idarəçiliyinin davam etməsidir, Səfəvi dövlətçiliyinin. Kəmran, sualına görə təşəkkür edirəm. Çünki bunu bizim xalqımız da bilməlidir. Lənkəran bölgəsi bizim cənub bölgəmiz. O tərəfdə də Ərdəbil. İndi sərhədlər sonradan qoyuldu da Gülüstan müqaviləsi, Tühmənçay. Ərdəbilə bitişik bizim o zonamız. Cənub bölgəsində bütün bizim Səfəvi nəslinin müqəddəslərinin tarixi yatır. Baxın indi orada deyək ki, Babagil ocağı, Baba Sultan. Məsələn, çox önəmli 11-ci əsrə gedir çıxır Gilanlı Baba Sultan. Ondan sonra Baba Rəhman ocağı. Ondan sonra Seyid Cəmaləddin türbəsi, mən Şeyx Zahid türbəsini xüsusi qeyd eləmək istəyirəm. Şeyx Zahid bütün şərq dillərini bilən, yəhudi dilini bilən, dünyanın çox görkəmli alimlərindən biri olub, bütün Əfqanistandan tutmuş şərqdə məşhur. Bu adam sufiliyin, səfəviliyin kökündə dayanan adamdır. Və Şeyx Zahidin qızı Bibi Fatiməyə, Şeyx Səfiyyəddin evlənmişdi. Şeyx Səfiyyəddin Səfəvilərin ulu babası, qohumluq münasibəti. Və Şah İsmail də ondan qabaq Şeyx Heydər də dəfələrlə bu türbə dağılanda onu bərpa etdiriblər. Yəni bütün bu ocaqların hamısı, mən soyqırım konferansını Lənkəranda keçirəndə o yerdəki bu abidələrin hamısını gəzdim. Məndən ötürü çox xoşdur ki, orada Səfəvi irsi yaşayır. Bizim cənub bölgəmizdə. Bütün ziyarətlərin hamısının məhləsinə siz getsəniz ziyə ocaqlara, hamısında qoşbaşı abidələr durur. Hamısında var. Lerik'i gəlsəniz Cəng Əmiran, əmirlərin döyüşü, qoşbaşı abidələr, Babagil ocağında. Bunların hamısında və Şeyx Zahid türbəsində də. Mən o xarici qonaqlarla Şeyx Zahid türbəsinə gedəndə həyatımın çox maraqlı bir faktı məni silkələdi. Mən türbəyə girdim, türbəni ziyarət edib çıxanda gördüm Əziz Muxtarov, oranın axundu, əyilib mənim ayaqqablarımı düzəldir. Çox tərt oldum, dedim, nə edirsən, tutdum qolunu, dedi, biz sizin kimi alimləri bu ocaq çoxdan gözləyir. Sizin kimi alimlər gilən yerə, mələkələr sizdən sonra girir. Yəni, mən orada hiss elədim ki, nə qədər bu səfəvilik, sufiliyin qədim kökləri bizim cənub regionumuzda yaşayır. Ona görə də bizim cənub regionumuz Səfəvi dövlətçiliyinin yaşadığı yerdir. Lənkəran xanları həmən o nəsli yaşadıb və ona görə də şəcərənin də bizim İradə Məmmədov adında bir tədqiqatçımız xüsusi o şəcərəni də hazırlayıb, o şəcərəni də biz Lənkərana da göndərmişik və mən belə hesab edirəm ki, bizim xanlıqlar tariximizdə Lənkəran xanlığının da tarixinin xüsusi yeri var. 1813-cü ildə Gülüstan sülhü imzalanır İran və Rusiya arasında.
İravan və Naxçıvan xanlıqları. Şimali Azərbaycandan, bəli, bir də Ordubad mahalı. Şimali Azərbaycanın 3 ərazisi və Ordubad mahalı hələ ki müstəqilliyini saxlaya bilir. Bəs sonra nə baş verir ki, yenidən bu müharibə qızışır, yenidən başlayır və nəhayət 1828-ci ildə Türkmənçay sülhü imzalanır və qeyd eləyək ki, əslində Çar Rusiyasının qoşunları artıq Təbrizə yaxınlaşırdı. Müharibə imzalanmasaydı, bəlkə də tamam başqa cür olacaqdı vəziyyət. Çar Rusiyasının hərbi qüvvələri artıq ərazi keçmişdilər. Təbriz ətrafında, Azərbaycanın cənubunda hərbi əməliyyatlar gedirdi. Və mən bayaq dediyim kimi, Çar qoşunlarının, Çar Rusiyası qoşunlarının ərazi keçməsinə qədər bütün bu hərbi əməliyyatların ağırlığı Azərbaycanın üzərində gedirdi. Müharibəni aparan Azərbaycan tərəfiydi və Azərbaycana Qacarlar İrandan demək olar ki, tutarlı bir köməkliyi də göstərilməmişdi. Yəni, bu ciddi bir məsələdir. Türkmənçay müqaviləsinin bağlanması ilə Şimali Azərbaycanın Rusiyaya qatılması Şimali Azərbaycan torpaqlarının başa çatdı. Yəni, bayaq biz qeyd elədik, artıq Paskev üçün keçirdiyi hərbi əməliyyat nəticəsində İrəvan da alındı, ondan sonra Naxçıvan ələ keçirildi və Çar Rusiyasının qoşunları cənubda hərbi əməliyyata başladılar. Və o zaman Azərbaycan xalqı üçün, bizim tariximiz üçün, gələcək bizim mövzumuzdur bu. Ən fəlakətli hadisələrdən biri baş verdi. O da bundan ibarət idi ki, Çar Rusiyası ələ götürdüyü siyasəti real olaraq həyata keçirməyə başladı. Yəni, Təbriz ətrafında artıq orada Çar hərbi qüvvələrinin başında duran Qazaros Lazaryan, Lazarev qardaşlarından biri idi. Bəli, bunlar oradan ermənilərin bura köçürülməsi məsələsini ələ götürdülər. Artıq Çar Rusiyası İrəvan xanlığına, Naxçıvan ərazisinə, Qarabağın ərazisinə, Cənubi Azərbaycan ərazisindən, İran ərazisindən, Qacarlar İranından ermənilərin köçürülməsini ələ götürdü. Və sonra eyni şeyi Ədirnə müqaviləsi bağlanında Osmanlı İmperiyasının ərazisindən köçürülməsinə. Yəni, bu siyasət ələ götürüldü və Azərbaycan xalqının tarixində ən fəlakətli dövr başlandı. Bizim torpaqlarımızın əlimizdən çıxması, soyqırımları dövrü, xalqımızın məhv edilməsinə başlanılması, yəni bu tarix başlandı. Yaqub müəllim, təşəkkür edirik. Biz bu buraxılışda xanlıqlar mövzusunu yekunlaşdırdıq və növbəti buraxılışımızda isə 1828-ci ildən sonra, yəni çox vaxt bu tarixi mənbələrdə işğal rejiminin qurulması, Azərbaycanın, Şimali Azərbaycanın Çar İmperiyasına İlhaqı kimi də dəyərləndirilir. Bax, bu mövzu ətrafında danışacaq. Təşəkkür edirik bir daha. Sağ olun. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.